Salam değerli izleyiciler. Bugün sizlere 5 Mart tarihinde olmuş buraxılış imtihanının bəzi sualları var. Onların izahını vermək istəyirəm. Deməli, ilk sual kompleks ədədlərə aiddir. Burada necə yazmaq lazımdır? Baxın, burada yazıram 1. Bizə verilib, düzmü? Bunların modulunu istəyirsə, hər birinin ayrı-ayrı kök altısını tapacağım. Kök altı nəyə bərabərdir? Yəni 2 kök 4-ün kvadratı. Üstə gəlsin 2-nin kvadratı. Deməli, bölünsün kök altında kökdə 3 kvadrat deməli çıxılsın üstə gəlsin deməli -i'nin kvadratı bərabərdir. Deməli 2 kök 4-ün kvadratı neçə eləyir? 12. Kök altında 12 üzərinə gəlsin 2-nin kvadratı eləyir 4. Kök 4-ün kvadratı 3 eləyir. -i'nin də kvadratı müsbət 1 eləyir. Bildiyimiz kimi burada 16, 16'dan 4 çıxır. Buradan da 4 eləyir, 4'dən də 2 çıxır. 4'ə 2 böləndə 2. Deməli, kompleks ədədlərdə cavab neçə olacaq? 2 olacaq. Növbəti suala baxırıq. Deməli, çevrə sual verilmişdir bizə. Buradan çəkək biz o sualı. Burada biraz balaca olduğuna göre burada izah eləyəcəm. Deməli, vətər. Deməli, buradan mərkəzdən keçir. Lap yaxşı. Buradan məsafə 4'dür. Bura baxın 30 dərəcədirsə iki vətər arasında qalan deməli qövs hər ikisi paralel olduğuna görə bir-birinə diğer qövsdən neçə dərəcə olmalı? 30 dərəcə olmalı. 30 30. Biz bildik ki bu diametr olduğuna görə deməli üst üstə 180 dərəcədir. 180 dərəcə olduğuna görə də 30 30 nə qədər qalır? 180 180-dən 60 çıxanda 120. Bura 120-dirsə deməli bizim burada mərkəzi bucaq 80. Mərkəzi bucaqda nə qədər olacaq? 120 olacaq. Baxın. Burada nə qədər olacaq? 120. Əgər bura 120-dirsə, burada hündürlüyüdürsə bərabər yanlı üst uçalsa radiuslardır bunlar. Ona göre bura ne kadar olacak? 30 derece. Burada olacak 30 derece. O zaman 30 derece uzak kaçınca katik neye bərabərdir? Hipotenuzun yarısına. O zaman burada 4 isə radius neçə olacak? 8 olacak. Deməli bu ikinci sualda cevabı neçə oldu? 8. Növbəti suala baxaq. Deməli x mi? Bunu orta məhzı gətirəcək ilk öncə. Orta məhzı gətirək. Ne olacak? X, Y'da X kvadratı üstüne gelsin. Y kvadratı beraberdir 4'e. Bunu çarpaz vursaq. Zaten X kvadratı plus Y kvadratı beraberdir 4 tane X, Y'a. Bize verilmiş bu sualda. X üstü 4. Üzerine gelsin. Y üstü 4. Bölünsün. X kvadratı çıxsın. Y kvadratı var. Beraberdir yazıram. Vurulsun da bura. Bu necə yazabilirim? Yazabilirim bu şekilde. X kvadratı plus Y kvadratı. Köməkçi müxtəsər vurmalısından istifadə ederek. Çıxılsın. 2 tane X kvadratı Y kvadratı. Bölünsün x kvadratı, y kvadratı. Baxın, x kvadratı plus y kvadratı yerine 4x y yazsam. 4x y'nin kvadratı ne kadar eləyəcək? 16 x kvadratı, y kvadratı çıxılsın. Deməli, 2x kvadratı, y kvadratı. Bölünsün x kvadratı, y kvadratı. Bundan bunun çıxanda ne kadar kalacak? 14 tane x kvadratı, y kvadratı. Bölünsün x kvadratı, y kvadratı. X kvadratlarından y kvadratlar getdin. Cavab neçə qaldı? 14. Cavab oldu 14. Növbəti sual. Trapesiya sualıdır. Bərabər yanlı trapesiyadan söhbət gedir. İlk öncə nə edəcəyik? Bir dənə bərabər yanlı trapesiya çəkəcəyik. Bir dənə trapesiya çəkək. Hündürlüyü nə qədədir? 8. Lap gözəl 8-dir. 45 dərəcədir bu bucaqdan gedir. Bu da hündürlük olduğuna görə burada zaten 45 olacaq, burası 8 olacaq, burası 8 kökdə 2 olur. Bərabər yanlı olduğuna görə. Həm buradan da bir dənə hündürlük çəkərəm. Bura adsa, burada adı, burada 8-dir. Bura nə qədər olacaq? Deməli, A plus 16. Bizə deyir ki, orta xətti 18-dir. Lap yaxşı. O zaman yazacağım A plus 16. Üstə gəlsin A. Oturacaqlarının cəminin yarısı bizə orta xətti verəcək. O zaman 2A plus 16 bərabərdir 36-ya. 2A bərabərdir nəyə? 36-dan 16 çıxanda 20-yə. A bərabərdir 10-a. A 10'dur. Deməli, bir oturacağı 10. Diğer oturacağı ne kadar olacak? A üstü 16. Gəlin de 26. 16 ile 26. Burada cevabı neyse oldu? 16 ve 26. Növbəti sual. Bizi diagonalı verilen bir kub var. Deməli. Bilirik ki, D neye beraberdir? A köküde 3'e. Düzdür mü? D beraberdir. A köküde 3 yazıram. Diagonal verib. O zaman A köküde 3 neye beraber olacak? 4 köşkde 3'e. Köşkde 3'e ixtisar getdi. A bərabərdir 4'e. Bizden ne istedik? Kubun həzmini istedik. Kubun həzmini tapmaq üçün də
A kubundan istifadə edəcəm. Yəni 4-ün kubuna neçə eləyəcək? 64. Növbəti sual çoxluq sualdır. Buradan birini siz yazaq. Bunu da 5-ci sualın burada cavabı 64 olacaq. Deməli, çoxluqlar verilib. A'nın B'dən, B yox, B'nin A'dan fərqlisini istəyir. Yəni B'də var, amma A'da yoxdur. Burada bu məncə B'dir. Deməli, hansılar olacaq? Baxın, B'də olub A'da olmayanlar kimlərdir? Yazaq tək-tək. A var mı? Var, yazmıram. B var, var, yazmıram. C yoxdur. D yoxdur. E də yoxdur. 3 dənəsi cəmi. Cəmi deməli, N'in sayını istədiyinə görə, N'i istədiyinə görə neçə olacaq? Çoxluğun cavabı da 3 olacaq. Növbəti sual hesablama sualdır. Yazıram buradan. 50, 45, bölünsün 0'dan %45, üstü gəlsin 29'dan %99. Baxın, eyni ədəddir. Təkrarlanan rəqəmi, təkrarlanan rəqəmi böldükdə neçə olacaq? Deməli, min tam, yox, 10 tam %1 olacaq. Üstü gəlinsin 29'dan %99. Buna neçə eləyir? 39, 40. 40 eləyəcək. Hesablama sualının cavabı 40 oldu. 8-ci sual vurğulara ayrındı. Yazaq. Demə necə ayıracaq? İlk öncə yazacağım. 32 çıxılsın 2y kvadrat. Bu hasantdır. 2-ni çıxardırım mötəzi xaricinə. 16 çıxılsın y kvadrat olur. O da bərabərdir. 2-ni çıxardıram. 16 necə olmalıdır? 4-ün kvadratı çıxılsın y kvadratı. Olacaq deməli 4 minus y. Bir dəfə fərqi, bir dəfə isə cəmi. Bu şəkildə. Vurğulara ayrılışı bu şəkildə olacaq. İndi cavabdan asılı olaraq siz cavab taparsınız. Digəri suala baxaq. Nə deyir? Y bərabərdir. 2-də 1 üstü mənfi 2 o da bərabər. Çıxılsın 4. Apsi hansı nöqtədə kəsir? Apsi kəsmək üçün ordinat oxu 0 olmalıdır. O zaman yazacağım. Deməli, bu nəyə bərabər olmalıdır? 0-a bərabər olmalıdır. 0-a bərabər olanda bunu yaza bilərim mən belə 2 üstü mənfi 1. 2-də 1 2 üstü mənfi 1 də mənfi 2 4-ü o tərəfə aparsaq, bərabərdir 4-ə. Mənfi 1, mənfi x-ə vuranda 2 üstü x bərabərdir. 4-ü nətər yazarım? 2 oxşasın. 2-nin kvadratı. Əsaslar bərabərsə, deməli, qüvvətlər də bərabər. X bərabərdir 2. X-ı 2, y-ı isə 0 demişdi. 2, 0 nöqtəsində. Növbəti suallara baxaq. Burada izah eləmədiyimiz görə qaldı mı? Aha, bərabərsizlik sual var bir dənə. Bərabərsizlik sual. Nədir sual? Deməli, 2x böyükdür 10. Bir də yazıb 2 minus x böyükdür mənfi 18. Ən böyük həllini istəyir. Bunu həll eləyək. Bunun cavabı nə olacaq? X böyükdür 5-dən. Burada isə mənfi x böyükdür mənfi 18. Çıxılsın 2-dən. Mənfi x böyükdür mənfi 20-dən. X da kiçikdir 20-dən. 20-dən kiçik 5-dən böyük. Yazıram 5, 20. 5-dən böyüklər harada yerləşir? Sağ tərəfdə. 20-dən kiçiklər harada yerləşir? Sol tərəfdə. Bunun həlli nə oldu? 5 ilə 20. Düzüm, ən böyük də kimdir? 20-ni almadığına görə ən böyük kim olacaq? 19 olacaq. Bərabərsizlik sualının cavabı 19-dur. Bir də burada olmayan, məndə olan bəzi suallar var. İstəyirəm, onlara da baxaq biz bərabərsizlə. Silsilə aid sualdır. Sual necədir? Deməli, A1 3 verib. Laf gözəl, yazıram. 11 yazaq bura. A1 3 verib. A7-ni isə neçə verib? Mənfi 9 verib. İlk öncə mən A7-ni parçalamalıyam, əlbəttə ki. A1 plus 6 dənə D. Bərabərdir mənfi 9-a. A1 3-dürsə 6 dənə D. Neçə bərabərdir? Mənfi 12-yə. D də bərabərdir mənfi 2-yə. Deməli, D-ni tapdıq mənfi 2. Bizdən istəyir ki, bir də sual nətərdir? Deyir ki, hansı həddinin, hansı həddi mənfi 29-a bərabər olar? Bir düstur bilirsiniz də, yəni A-n nəyə bərabərdir? A1 üstə gəlsin, D vırılsın, N minus 1. A-n neçədir? Mənfi 29 yerinə qoy. A-1 neçədir? 3. 3 üzərinə gəlinsin. D vırılsın. N minus 1 bərabərdir. Mənfi 29-a. D vırılsın. N minus 1 bərabərdir. Mənfi 29-a. Mənfi 3 çıxanda. Mənfi 32-yə. D-ni də tapışdıq da bayaq. Yerinə qoyaq. Mənfi 2 vırılsın. N minus 1 bərabərdir. Mənfi 32-yə. Hər tərəfi mənfi 2-yə bölsəm. N minus 1 neçə olacaq? 16 olacaq. N nəyə bərabərdir? 17-yə bərabərdir. Deməli, burada düşən həndəsi yox, üzr istəyirəm, ədədi silsilədə cavab neçə olacaq? 17 olacaq. Məndə olan suallar bu qədər. İdi bu qədərini tapmışdım. Yazıb sizlərindən paylaşmaq istədim. Əgər növbət sualları tapsam, onları da paylaşacağım inşallah. Çox sağ olun.